Zaqatala rayonunun Muxaq kəndində yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə ümumi sahəsi 120 kvadrat metr olan köməkçi tikilinin taxta atmaları və içərisinə yığılan 1,2 ton ot bağlamasının 0,4 tonu bitişi ümumi sahəsi 130 kvadrat metr olan bir mərtəbəli 5 otaqlı evin bir otağının tavanı 6 kvadrat metr sahədə yanıb. Evin tikilinin və ot bağlamalarının qalan hissəsi yanğına mühafizə olunub. Alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.